Sağ ol İlham Əliyev. Allah sənin ömrün uzun eləsin. Ay, siz olmasaz vətənimiz batar. Xalqımız sizinlədir. Xalqımız sizi dəstəkləyir. Ay, ulu öndərimizin heykəlini ucaldım burada. Ulu öndərimizin muzeyini ucaldım. Nə muzey, nə heykəl? Xalq qırılır acından İlham Əliyev. Kar qulaqların ateşit, xalq qırılır, millət qırılır acından. Bax, gör sənə nə qədər məktub yazılıbdır. Kör gözün görsün İlham Əliyev, bax. Bax İlham Əliyev, bax. Bax, say yox hesabı. Baba, bu məktubların xəbərnamələridir. Allah sənin çırağını keçsin. Allah sənin öyünü yıxsın. Bax, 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 bax İlham Əliyev, bax. Bax, gör nə qədər məktub yazılıbsa. Baba, bunlar sağa gəlir. İlham Əliyev, Mehriban Əliyevaya. Heydər Əliyevin qəbrinə də məktub yazacaqdım. İlham Əliyev. Poçtan dedilər ki, elə bir ünvan yoxdur. Dedim, sənə dəxli yoxdur. Adresi yazmışam. Deyir, Heydər Əliyev yaşamır. Dedim, sənə dəxli yoxdur. Yaşadı, yaşamadı. Heydər Əliyevin qəbrinə yazmışam məktubu. Getmir. Poçtan da deyirlər ki, vallahi biz göndərə bilmərik. Ölün adına məktub getmir. Amma bu qədər məktublar, xəbərnamələr, zadlar sənə göstərirəm. Bəs niyə baxmırsan? Sən şou göstərsən? Nədir, müğənnisən, əlin alıb mikrofonu maşından çıxırt. Sağ olun dostlar, yoldaşlar. Sən nə şou göstərsən İlham Əliyev? Mən balamın taleyi səni düşündürmür. Mənim uşaqlarımın yaşamaq haqqı var. Biri də əlildir. Gəl bura qadam, gəl bura. Gəl bura. Bax, 19 yaşı var, Allah sənin çırağını keçsin. Gözdən əlil, fiziki cəhətdən, əqli cəhətdən də xəstə uşaqdır, yer qadanam. Sən nə şou göstərirsən, hə? 174 manatdan ünvanlı sosial yardım düzəlmişdi bizim ailəyə ki, güya 174 manatdan dolanacaq. Allah sənin çırağını keçsin İlham Əliyev. Allah belini qırsın sənin Mehriban Əliyev. O 174 manat sosial yardımı da kəsiblər. Mən bu uşaqlara baxa bilmirəm. Nə qayraq biz? Neyniyə? Çıxaq sizin kimlərinin ucbatından vətənimizi, xalqımızı, elimizi, obamızı qoyaq, qaçaq gedək xaricdə yaşayaq. Oradan başlayaq sizin hər bir şeyinizi yağlayaq. Nə qayraq, biz vətənimizdə yaşamaq istəyirik. Bizim yaşamaq hüququmuz var. Mənim balalarım yaşamaq istəyir. Sən bunu bu boş başına vur İlham Əliyev. Bu balalarım yaşamaq istəyir. Necə ki, sənin balaların Londonda, Dubayda, nə bilim Moskvada villaları var. Mənim balalarımın villaya yox, normal yaşamağa ehtiyacı var. Sən bunu bilirsənmi İlham Əliyev? Mənim balalarım yaşamaq istəyir. Haqqı deyə bunu yaşamaq haqqı var. Çünki mənim balalarım, mənim ailəm Azərbaycan vətəndaşıyıq. Sən bunu bilginən ki, biz yaşamaq istəyirik. Allah sizə uzun ömür, Azərbaycan xalqının üstündə nə istəyir eləməsin. Sağ olun, sağ olun.